Kanalımıza hoş gelmişsiniz. Hörmətli izleyiciler, sizden xahişim videonu izlerken beğeni fikirlerinizi yazın. Önceden teşekkürümüzü bildiririk. Mənəvi cəhətdən darmadağın vəziyyətindəyik. Xankəndində yaşayan Qarabağlı erməni Anna Nasaqaryan İrəvanda müsahibəsində belə deyib. Onun sözlərinə görə Rusiya sülhməramlı kontingentinin RASK-a müvəqqəti yerləşdirildiyi ərazilərdə yaşayan ermənilər qeyri-müəyyən vəziyyətdədir. Onların hamısı əsəbidir. Qarabağlı ermənilər nə edəcəklərini bilmirlər. Əsas problem də odur ki, Xankəndindəki rəhbərliyə inam qalmayıb. İnsanlar anlamsız vəziyyətdədir. Uşaqlarına çörək tapmağa çalışan insanlar üstəlik siyasi problemlərin qurbanlarına çevrilirlər. İndiki vəziyyətdən necə çıxacağımızı bilmirəm. Rəhbərlərimiz özlərinə çıxış yolu tapacaqlar, Anna Nasaqaryan deyib. Erməni qadının sözlərinə görə Laçın yolu bağlı olduğundan Qarabağlı ermənilər ərzaq çatışmazlığı, xüsusilə də çörək qıtlığı ilə qarşılaşıblar. O, daha sonra deyib ki, vəziyyət dəyişməsə, Qarabağlı ermənilərin çoxu yaşadıkları yerləri tərk etmək barədə düşünəcəklər, ümitsiz vəziyyətdəyik, niyyətlərimiz puç olub.